Hyundai Elantra Amerikanka 1.8 motor. Maşını kodlayırıq. İndi xətanı silmişik, qaz veririk. İnjektor işarəsi, bax görürsünüz, yanlı qalır. Diagnostikada da çıxışdakı raspbervalın daçkində xəta göstərir. Bir dənə baxaq. Maşın söndür. Deməli, bu daçkin işləkini çıxardırıq, boltunu açmışıq. Gör nə vəziyyətləri buna bax. Ya bu daçk necə işləsin, yazıq. Ya bunu yuyaq təmizləyək, yoxlayaq, yəqin ki işləyəcək. Deməli, işimizi yekunlaşdırdıq. Daçkı dəyişməyə ehtiyac yoxdur. Çünki ağzı naqar tutub deyənə bilirsiniz də, o raspbervaldır, kalinvaldır. Bu daçklərin ağzında maqnit repolya var. Raspbervaldan başlayır saymağa. Onun ağzını təmizlədik. Maşını kodlamışıq. İnjektor işığı yanmır. Qaz verək. Deyək, qaz verən kimi injektor işarəsi yanırdı. Diagnostikada da xətanı silmişik. Normal qaydasında da şey. Xeyirli uğurlu olsun.